Salam dostlar. Bugün qırmızı turpun sağlamlığımıza olan faydalarından danışmaq istəyirəm. Bilirsinizmi ki, qırmızı turp vitamin və minerallarla zəngindir. Məsələn, C vitamini var ki, bu da immunitet sistemimizi gücləndirir, soyuq dəymədən qoruyur. Həmçinin qırmızı turpda kalium çoxdur. Kalium ürək sağlamlığımız üçün vacibdir, qan təzyiqini normallaşdırmağa kömək edir. Üstəlik, qırmızı turp antioksidantlarla doludur. Bu antioksidantlar hüceyrələrimizi ziyandan qoruyur və yaşlanmanı yavaşladır. Qırmızı turpda həm də lif çoxdur. Lif həzmə yaxşılaşdırır və uzun müddət toxluq hissini təmin edir. Buna görə də diyetisyenlər arıqlamaq istəyənlər üçün qırmızı turpu məsləhət görürlər. Qırmızı turpu yemək də çox asandır. Salatlara əlavə edə, sendviçlərinizə qoya və ya sadəcə xam-xam yeyə bilərsiniz. Həm dadlı, həm də sağlamdır. Bir də maraqlı məlumat. Qədim zamanlarda insanlar qırmızı turpun qabığından dərini təmizləmək və yara izlərini azaltmaq üçün istifadə edirdilər. Görürsünüzmü, qırmızı turp həm içimizə, həm də xarici görünüşümüzə fayda verir. Bəs siz qırmızı turpu necə yeməyi sevirsiniz? Şərhlərdə bizimlə paylaşın. Növbəti videoda görüşənədək sağlam qalın.